Son sutkada Azərbaycanda 339 nəfər koronavirusa yoluxub, 1170 nəfər müalicədən sonra evə buraxılıb. Analiz nümunələri müsbət çıxan 12 nəfər isə dünyasını dəyişib. Hazırda müalicə altında olan aktiv xəstə sayı 8617 nəfərdir. Gün ərzində yeni yoluxmalarını müəyyən etmək üçün 10568 test nümunəsi aparılıb. Xatırladaq ki, dünən Azərbaycanda yoluxma sayı 432 nəfər təşkil edirdi. Operativ qərargahın açıqlamasında bildirilib ki, bu ayın sonuna qədər yoluxma sayı 2 rəqəmliyə düşərsə, o zaman müəyyən yumuşalmalara gediləcək. Bu yumuşalmalara açıq havada az adamla toylara icazənin verilməsi, idman zallarının açılması, eləcə də açıq havada maskanın ləğvi daxildir. Lakin qərarların verilməsi hələ ki yoluxmanın sayından asılı olacaq. Odur ki, qoyulan qaydalara daha ciddi əməl edək ki, normal həyatımıza dönə bilək.